Hal-hazırda Həzəslanov metrosunun yaxınlığında. Bakıda hündür mərtəbəli binaların birində yanğın baş verib. Bu barədə Baku WS-in qaynar xəttinə məlumat daxil olub. Yanğın Həzi Aslanov metro stansiyasının yaxınlığında yerləşən binada qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları cəlb olunub. Yanğın söndürülüb. İnsan alverində təqsirləndirilən daha bir qadına hökm oxunub. Teranə İsmailovanın Azərbaycanlı qadınları aldatma yolu ilə, həmçinin hədə-qorxu ilə məcbur etməklə, cinsi istismar edilməsi məqsədi ilə xarici aparmaq üçün sənədlərlə qanunsuz hərəkətlər etdiyi məlum olub. Qeyd olunan faktlarla bağlı Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılıb. İstismar faktı ilə əlaqədar Cinayət Məcəlləsinin 144.1 İnsan Alveri və 144.3 İnsan Alveri məqsədi ilə sənədlərlə qanunsuz hərəkətlər maddələri ilə cinayət işi başlanılıb. İşin halları ətrafla araşdırılaraq Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmənin hökmü ilə Təranə İsmailovanın əməlləri sübuta yetirilərək 8 il 3 ay müddətinə azadlıqdan məhrum edilib.